Salam, mənim uşaqlarla sığorta dəst edilər. Linkini atım, qoşulurlar. Ha, qoşulurlar mənim.
Müəllim hamı gəlibdi o gün. Mənim səsiniz bağlıdır. Yaxşı, 178-ci qrup, xəyali. Burada. Burayla. Ətrafa nərmin. Burada. Ətəz, Ağrıva. Burayam, Məlim. Ne? Burada. İzləyə bakaç. Burada. Şəbnəm. Əzdov əntiqə. Əsmər. Burada. İlahə. Burada. Əminə. Burada. Burada Əməlim. Burada. Fidan. Fidan. Dilara. Burada Əməlim. Aliye. Burada müəllim. Ümit. Burada. Azad Entiqa. Burada. Elnura. Həsən Nərmin. Burada. Üçanə. Burada. Amir. Dərsə olmayanlar. Rana, Şəbnəm, Əzdov Əntiqə, Valə, Fidan, Elnurə və Famil. 179-cu qrup, Günel. Burada. Şövkət. Buradayım, müəllim. İgər. Buradayım, müəllim. Nadir. Burada mən. Xanım qız. Buradayam müəllim. Fərvat Səbinə. Burada. Nərmin Vəliyeva. Buradayam müəllim. Rəmziyyə. Buradayam müəllim. İran. Bakırlı Səbinə. Fidan müəllim. Fəridə. Burada. Bamiye. Arzu. Buradayım müəllim. Arzu. Burada. Vəcifə. Burada. Valə. Burada. Yasəmən. Burada. Çinarə. Buradayım müəllim. Benova Nərmin. Burada yönelim. Rana. Burada yönelim. Burada. 329'a hamı burada. Nesrin 180. Burada yönelim. Fatime. Burada yönelim. Burada. Bora. Burada yönelim. Melek. Burada yönelim. Azade. Burada yönelim. Teori. Burada. Ne? Burada ya müəllim. Gözəl. Burada. Vəfa. Burada ya müəllim. Gözəl xanım. Burada ya müəllim. Gözəl Baytac. Buradayam.
Salih. Buradayım Meryem. Ben Nuri. Buradayım ben. Enas. Buradayım Meryem. Rade. Buradayım Meryem. Fatiman. Buradayım Meryem. Arzu. Buradayım Meryem. Semet Rade Öpürç. Buradayım Meryem. Tanet. Burada. Sesimizi devam edelim. Girmeden başlayalım mazeremize. Demek günkü mevzumuz multikulturalizm, etnik medeniyet. Meryem. Semer Öz. Sesim gəlir. Bizim 178'den Elnur'a da koşuldu. Mən bayaqdan koşulanmadım linkə. Sesim gəlir. Hə, Elnur'a gəlir. Lale de koşuldu Vahabzade. Vahabzade Lale. Başka mevzumuz. Bugünkü mevzumuz belə adlanır. Multikulturalizm, etnik mədəni müxtəlifliyin tənzimləməsi Səmərəli Madeviç. Demək ilk olaraq bu arada danışacaq ki, etnik mədəni müxtəlifliyin tənzimlənməsinə münasibətdə mümkün olan siyasət modelləri, assimilyasiya, izolyasiya, apartheid və multikulturalizm. Və xatırlayırsa, ilk mövzumuzda qeyd eləmişdik ki, coğrafi, siyasi, tarixi, sosial-iqtisadi və digər hərbi amillər və digər amillər altında etnik irqi, dini və mədəni müxtəliflər bu günləri, yəni müxtəlif formalarda təzyiqlərə uğraya bilir və eyni zamanda bu müxtəlif amillər insanların həyatına təsir göstərə bilir, müsbət və yaxud da ki, mənfi mənada və bu günləri, yəni qloballaşma şəraitində ümumiyyətlə İnsanların mədəni həyatı bir tərəfdən zənginləşirsə, digər tərəfdən ümumiləşir. Yəni, əslində, insana ilə gəlir ki, internet azadlığı və s. olduğu bir dövrdə hər kəs tam seçim azadlığına malikdir. Amma digər tərəfdən isə insanların böyük əksəriyyəti yenə də konkret bir növ seriallara, filmlərə, musiqilərə qulaşaraq, yəni müəyyən bir mədəniyyətin təsiri altındayıq tam olaraq və aydın məsələdir ki, yəni, qloballaşma adlandırsaq da biz bu prosesi, bu qloballaşmada misal üçün hansısa Afrika ölkəsinin ya da Latin Amerikası ölkəsinin və yaxud da ki, hansısa post-sovet ölkəsinin dəyərləri aşılanmır dünyaya, əksinə yalnız konkret olaraq Amerika dəyərləri dünyada hakim olan dəyərlər kimi təbliğ və təqdim olur. Və qeyd eləməliyik ki, bu günləri dünyadakı müxtəliflər başqa bir tərəfdən isə özlüyündə bəzən münaqişələrə, müharibələrə də çevrilə bilir. Və multikulturalizm biz xatırlayırsa qeyd eləmişdik ki, bir model kimi, siyasət model kimi bir cəmiyyətdə və yaxud da ki, bir regionda daha böyük bir ərazidə mövcud olan irqi, dini, etnik və mədəni müxtəliflərə münasibətdə konkret bir siyasəti xarakterizə edir, ifadə edir və bu siyasətin əsasında da cəmiyyətdəki etnik, irqi, dini, mədəni müxtəliflərin qorunması dayanır. Və biz siyasət modeli olaraq xatırlayırsa Kanada 60-cı illərdə meydana gəldiyini də demişdik və o cümlədən də multikulturalizm yaranmamışdan əvvəl etnik, irqi, dini və mədəni müxtəliflərlə üzləşən deməli, müxtəlif dövlətlər bu müxtəliflərə əsasən iki üsulla həll etməyə çalışırlar. Bunlardan biri assimilyasiyadır, biri isə izolyasiyadır. Assimilyasiya termini biz ilk mühazirədə artıq keçmişdik. Assimilyasiya etmədən deməli, multikulturalizmin əsas cəhətlərindən birinin assimilyasiya olduğunu göstərmişdi. Daha doğrusu assimilyasiya olmadığını göstərmişdi. Assimilyasiya olmadan inteqrasiya cəlb etmək düsturunun multikulturalizmin əsası olduğunu demişdi. Və assimilyasiya siyasəti milli azlıqların etnik mədəni dəyərlərini əsas etnosun, əsas millətin mədəniyyətinə qatmaqla cəmiyyətdəki etnik, irqi, dini və mədəni müxtəliflərə ləğv edilməsini nəzərdə tutur. Yəni, hakim olan millət öz dəyərlərini digər bütün millətlərə yayır və bunun nəticəsində milli azlıqların etnik mədəni dəyərləri tədricən sıradan çıxır və yalnız hakim olan etnosun, hakim olan millətin etnik mədəni dəyərləri hər hansı bir yəni belə deyək, formada hakim mədəniyyətə çevrilir və digərlərinin isə inkişafına şərait yaradılmır və hətta onların inkişafı boğulur. İzolyasiya siyasəti isə iki formada özünü göstərir. Birincisi, yəni milli azlıqların ölkəyə daxil olub orada məskunlaşmasına mani olmaqla, cəmiyyətdə artıq məskunlaşmış müəyyən qrup adamların assimilyasiyasına mani olan məqsədilə onları təcrid eləməklə və ikinci halda isə
yəni bu birinci halı ölkəyə gəlməyin qarşısını almaqdır, ikinci halı ölkənin daxilində müəyyən qrup adamları sırf onların mədəniyyətinə, dininə, əxlaqın, etik görüşlərinə və digər məsələlərə görə başqa bir cəmiyyətdən təcrid edilməkdir. Əgər bu proses, ikinci halda başlayan proses kütləvi xarakterdaşsa, buna apartheid deyirlər. Apartheid Afrika dillərindən tərcümədə ayrılıq, ayrılıqda yaşamaq mənasını verir. Bu, nəyə görə Afrika dilindən götürülür bu söz? Normalda biz bilirik ki, terminlər Latin dilindən götürülür, Yunan dilindən götürülür. Məsələ bundadır ki, bu Cənubi Afrika Respublikasında baş verən hadisə ilə bağlıdır. 1948-1994-cü illərdə 50 ilə yaxın bir müddət ərzində Cənubi Afrika Respublikasında deməli, apartheid siyasəti həyata keçirildi. Yəni, hakimiyyətdə olan partiya, milli partiya irqi ayrı seçkilik təşkili həyata keçirildi və ölkənin əhalisinin 4 irqi qrupa bölürdü hakim partiya, qaralar, ağlar, rənglər və hindilər. Və 1960-83-cü illərdə ərzində 3,5 milyon qeyri-ağ əhali, yəni rəngi ağ dərli olmayan əhali yaşadıqları yerlərdən xüsusi zonalara köçürüldü, rezervasiyalara köçürüldü. 1970-ci ildə isə ölkənin qeyri-ağ əhalisi, yəni ağ dərli olmayan əhalisi siyasi tabisilikdən məhrum olundu və onların vətəndaş hüquqları bunun nəticəsində xeyli məhdudlaşdı və hakimiyyətdə olan İqtisilər isə ayrı seçkiliyi həyatın bütün sahələrinə tətbiq edədilər. Qeyri-ağ əhali üçün təhsil, səhiyyə və digər xidmət sahələri çox pis formada və ayrılıqda fəaliyyət göstərildi. Və məlum olduğu kimi, Cənubi Afrika Respublikasında apartheid sistemi bu ölkənin ilk qara dərli prezidenti olan Nelson Mandela'nın rəhbərliyi altında 1994-cü ildə onun seçkilərdə qələbə qazanmasından sonra ləğv olundu. Düzdür, bu o demək deyil ki, yəni, digər ölkələrdə bu günlər apartheid yoxdur və yaxud da ki, başqa bir formada apartheid təşkil olunur. Misal üçün, bu günlər Amerikada hindu tayfaları hələ də rezervasiyalarda yaşayırlar, ayrıcə rezervasiyalarda, yəni digər insanlarla birlikdə yaşamırlar, onlar üçün ayrıcə rezervasiyalar yaradı və onlar cəmiyyətdən təcrid olunurlar. Uzun müddət bu, Kanadada Quebec tayfasından münasibətdə tətbiq olunan bir siyasi model idi. Əlbəttə, bunlar yəni məşhur nümunələrdir. Dünyada o qədər də məşhur olmayan, bilinməyən nümunələr var. Misal üçün, bu günlər içində Uyğurlar haqqında olan məsələni xatırlaya bilərik. Onların yəni rezervasiya olmasa belə, yəni buna bənzər bir formada idarə edilməsi həyata keçirilir. Və dünyanın bir çox yerlərində bu günləri buna cəhdlər həyata keçirilir və tarixi hadisələrin sonraki gedişatı etnik mədəni müxtəlifliyin tənzimləməsinə yönələn bu iki siyasət modelinin səmərəsizliyini göstərir. Həm apartheidin, həm izolyasiyanın, həm də assimilyasiyanın. Və xalqların dünya görüşünün, fəaliyyətlərin əsasını təşkil etməklə həyatlarında müsbət rol oynayan etnik mədəni dəyərlərin rolunun artdığı bir dövrdə assimilyasiya siyasətinin düzgün olmadığı kimi qaballaşmanın, mədəniyyətlərin qovuşduğu bir şəraitdə izolyasiya siyasətində yanlış olduğu tamamilə aydındır. Və etnik, kirqi, dini, mədəni müxtəliflərin tənzimlənməsinə yönəlmiş assimilyasiya və izolyasiya siyasətlərinin iflasa uğraması bu ötən əsrin 60-70-ci illərində əvvəlcə Kanadada, sonra isə Avropanın bir sıra digər çox mədəniyyətli ölkələrində multikulturalizm siyasətinin meydana gəlməsinin başlıca səbəblərindən biri olmuşdur. Və multikulturalizmin zəif və güclü formaları da mövcuddur. Cəmiyyətdə etnik, irqi, dini, mədəni müxtəlifliyin qorunmasına istiqamətlənən multikulturalizm əsasən iki formada, iki siyasət forması kimi özünü göstərir, zəif və güclü formalarda. Bəs aralarında fərqlər nədən ibarətdir? Zəif multikulturalizm etnik milli azlıqlara öz etnik mədəni dəyərlərini qorumaq üçün imkan yaradır. Amma azlıqlar öz imkanları ilə etnik mədəni dəyərləri qorumaq iqtidarında olmadıqlarına görə yaranmış situasiyada cəmiyyətdəki hakim etnik mədəni dəyərlərin qəbul edilməsindən optimal çıxış yolu kimi dəyərləndirirlər. Yəni, başqa sözlə desək, onlar elə bir vəziyyətə düşürlər ki, onları xarici təzyiq olmadan öz istəklərimlə titul xalqın etnik mədəni dəyərlərini qəbul eləmək sərf edir. Yəni, inteqrasiya olmağı onlar özləri əlverişli cəhət hesab edirlər, amma onların dəyərlərini heç kim mənimsəmir. Misal üçün, bu günlər əslində Azərbaycanda müşahidə olunan multikulturalizm modeli zəif multikulturalizm. Yəni, biz deyirik ki, bütün millətlərin belə deyək, mədəniyyətini dünya görüşünə hürmət edirik və buna baxmayaraq, yəni, misal üçün, onlara təsir hüququ da yaradırıq, amma Azərbaycanda tutaq ki, heç bir universitet Talış dilində və yaxud da ki, Ləzgi dilində dərs deyən müəllimlər yetişdirmir ki, yəni, tutaq ki, o yaşlı müəllimlər öləndən sonra və yaxud da ki, bu
dildə tədris eləmək bacarığı olan insanlar artıq təqaüdü çıxandan sonra bəs bu dərsləri kim həyata keçirəcək? Yaxud da ki, bu dərs yeni kadrlar yaradılmırsa, elə isə yəni, bu dillərdə kimlər danışacaqlar? Yəni, özlüyündə biz deyirik ki, bəli, biz şərait yaradırıq ki, bütün mədəniyyətlər inkişaf edəsə, amma başqa bir tərəfdən isə bunu dəstəkləməsi üçün addımlar atmırsa, bu artıq zəif multikulturalizm modeli kimi xarakterizə oluna bilər. Və müasir dövrdə yəni, oxşar xüsusiyyət qərb ölkələrində də müşahidə olunur. Hamısında yox, amma yəni, ABŞ-da, Kanada'da, Hollandiya'da, Böyük Britaniya'da, Avstriya'da ve başka ülkelerde bunu müşahidə edə bilirik. Ve multikulturalizm zayıf formasından farklı olarak güclü forması azlıqlara öz etnik mədəni dəyərlərini qorumaq üçün azadlıq verməklə yanaşı, onların yaşadıkları cəmiyyətin bütün sahələrində fəal iştirak eləməkləri üçün hər cür şərait yaradılmasını təmin edir və hətta tələb edir. Və multikulturalizm güclü forması cəmiyyətdəki etnik mədəni müxtəlifliyə münasibətdə dözümlüyün nümayiş etdirilməsindən kifayətlənmir. O, həmçinin bu müxtəlifliyin dövlət tərəfindən qorunmasını, inkişaf etdirilməsini, onun maddi hüquqi və mənəvi cəhətdən dəstəklənməsini vacib hesab edir və bununla da əlaqədar multikulturalizmin tanınmış tədqiqatçılarından olan Kanadalı professor Kimnika göstərir ki, dövlət onun ərazisində yaşayan bütün etnik, dini və irqi qruplarının hüquqlarını tanımalıdır, onların mədəniyyətlərinin qorunması istiqamətində azlıqlara mədəni müstəqilliklərinin saxlanmasına kömək eləməlidir. Yəni, misal üçün, təhsillə, dinlə, mədəni zəhətdən, onların misal üçün şifahi xalq ədəbiyyatını yazıya alınmasında kömək göstərməlidir, onların dilinin, mətbuatının olmasına kömək göstərməlidir. Yəni, əslində, bu günlər çox az sayda ölkədə biz belə bir qaydanı müşahidə edə bilirik. Misal üçün, Fransanın bəzi dominyonlarında müşahidə edə bilirik ki, yəni, Fransız hökuməti müəyyən bir məbləğ ayırır. Düzdür, həmin o etnik birliklər, müstəqillik, azadlıq tələb edirlərsə dərhal dayandırılır bu cür köməliklər, amma hakimiyyətdə, yəni Fransa dövlətinin tərkibində qalmaq istədiyi müddətsə onlara bu cür dəstək verilir. Və müasir dövrdə ictimai inkişafda mədəniyyətin aparıcı rolu haqqında və multikulturalizm olan münasibəti məsələsi barəsində danışmaq olar ki, biz bundan əvvəl indi danışıqlarımız barəsində belə bir qənaətə gələ bilərik ki, müasir dövrdə cəmiyyətdə etnik mədəni müxtəlifliyin təmizlənməsində assimilasiya, izolasiya və apartheid modellərinə müqayisədə multikulturalizm siyasəti daha səmərəlidir. Çünki multikulturalizm etnik mədəni müxtəlifliyin və onun əsasını təşkil edən etnik mədəni dəyərlərin qorunmasına yönəlidir. Və tarixi prosesdə formalaşan müsbət və obyektiv xarakteri daşıyan insanların dünya görüşünü və fəaliyyətlərinin məzmununu müəyyən edən və istiqamətləndirən etnik mədəni müxtəliflik və onun əsasını təşkil edən etnik mədəni dəyərlər müasir ictimai inkişafda müəyyən edici rol oynayır. Bu isə müasir dövrdə mədəniyyətin ictimai inkişafda aparıcı rol oynamasından qaynaqlanır. Yəni, müasir dövrdə mədəniyyətin deyə bilərik ki, inkişafında aparıcı rol oynaması ideyasını əsaslı şəkildə ilk səfə sübut edənlərdən biri tanınmış Alman sosioloqu Max Weber olmuşdu və Max Weber mədəniyyətin dəyərlərini cəmiyyətin sosial iqtisadi inkişafının mühüm səbəblərindən biri kimi qələmə verirdi və göstərirdi ki, mədəniyyətin dəyərlərinin, xüsusən də müəyyən dinlərdə olan etik dəyərlərin sosial iqtisadi inkişafa təsiri var. Mədəniyyətin ictimai inkişafda aparıcı rolun artması həmçinin ictimai inkişafın xüsusiyyətlərindən də irəli gəlir ki, yəni bu günləri soyuq müharibə illəri dövründə ideoloji, siyasi, iqtisadi və hərbi sahələrdə bir-birinə düşmək olan iki sistem vardı. Bu bir tərəfdən ABŞ ətrafında birləşən qərb dünyası idi və kim ki digər tərəfdən isə Sovet İttifaqı dayanırdı. Kim ki Sovet İttifaqına köməklik göstərmək qərarına gəldi, onların tərəfini tuturdu. Dərhal ABŞ onların dünya ilə əlaqəsini kəsməyə çalışırdı. Misal üçün Kubanı hər tərəfdən əhatə almışlar müəyyən bir mərhələdə və yaxud da ki, Şimali Koreya bir tərəfdən, hər tərəfdən, yəni, belə deyək, təzyiqə məruz qalmışdı. Böyük ehtimal ki, siz bilmirsiniz, amma yəni, Sovet İttifaqı dağılandan sonra Şimali Koreya ABŞ-ın iqtisadi təkliflərini qəbul eləmədiyinə görə dünyanın bütün ölkələri ora kim ki, qida köməyi göstərəcəksə, BMT ABŞ-da yerləşir, yəqin bilirsiniz. Yəni, BMT-nin büdcəsinin 50%-dən çoxunu ABŞ maliyyələşdirir və BMT-nin Təhlükəsizlik Şurası qərar verir ki, kim ki, Şimali Koreya kömək eləsə, o ölkələr sanksiyalara məruz qalacaq, BMT-dən çıxarılacaqlar. Buna görə də 90-cı illərdə bir azlıq baş verdi Şimali Koreyada və 3 milyona yaxın insan bəzi mənbələrə görə azlıqdan həlak oldu. Yəni, bir tərəfdən bu, belə deyək, Şimali Koreya hökumətinin
günahkar olmamasını dəlalət eləmir. Amma digər tərəfdən də əgər hansısa bir ölkə öz bazarını Amerika üçün qərb üçün açmırsa, dərhal yəni ona münasibətdə müəyyən addımlar atır, onun liderlərinin öldürülməsinə çalışır, onun xalqının məhv edilməsinə çalışır. Misal üçün, keçən hər halda xatırlayırsınız ki, İranın hərbi lideri necə qətl edildi və yaxud da ki, yəni digər ölkələrə münasibətdə də bu cür addımları tez-tez ABŞ və yaxud da ki, digər qərb ölkələri atırlar. Yəni, bu özündə bu qarşıdurma bu günlərdə ABŞ-a qarşıdıran ölkələrə qarşı davam edir və həmin o ABŞ-la Sovet İttifaqı SSR arasındakı qarşıdurma soyuq müharibə adı ilə tanınır dünyada. Yəni həmin dövrdə əsas məsələ üçüncü dünya ölkələrində belə deyək, ideoloji üstünlük qazanma uğrunda gedirdi və bir qayda olaraq, yəni ABŞ dediyimiz kimi digər ölkələrin hər birinə çox ağır şərtlər qoyur ki, onlar heç bir formada kömək göstərə bilməsinlər. Yəni o ölkələri təzrid edirdilər və bu günləri müasir dövrdə xalqlar öz tarixlərinə, dinlərinə, etnik mədəni dəyərlərinə müraciət edərək kimliklərini müəyyən edə bilirlər. Amma digər tərəfdən deyə bilərik ki, buna səbəb olan, yəni ABŞ üçün bunun önəm kəsb eləməməsidir. Yəqin ki, əgər bu hansısa formada, hansısa bir xalqın azadlığı, millətin azadlığı ABŞ hökumətinə zərər doğursa və yaxud da başqa bir hökumətə zərər doğursa, bunu görməzdən gələcək. Məsəl üçün, aydın bir nümunəni bu yaxınlarda biz Türkiyə-Çin münasibətlərində görə bilirik ki, nə zaman ki, Türkiyə ABŞ-la yaxın idi və bildiyimiz kimi, Çində 3 milyondan çox uyğur yaşayır ki, onlar həqiqətən də çox ağır şərtlərdə yaşayırlar və yəni Erdoğan və Türkiyə hökuməti ümumiyyətlə ABŞ-la yaxın olduğu müddətdə damlı olaraq Çinin uyğurlara qarşı apardığı siyasəti apartheid kimi qiymətləndirdi, onları Çini təhdid edirdi. Amma Çinlə yaxınlaşma baş verən kimi dərhal sanki belə bir şey yox imiş, sanki orada yəni heç kimə qarşı bu cür siyasət həyata keçirmirlər kimi Türkiyə hökuməti Çin hökuməti ilə yaxınlaşır. Bu əslində siyasi modellərin, yəni siyasətçilərin populist mahiyyətindən qaynaqlanır, siyasi modellərin xüsusiyyətlərindən qaynaqlanır ki, bu günlərdə dünyada yəni faktik olaraq bu cür bir model mümkündür və deyə bilərik ki, yəni bir çox müəlliflər bu günlərdə qərb ədəbiyyatında Samuel Huntington, Ronald Engelhardt, Francis Fukuyama, Zbigniew Brzezinski və digər müəlliflər ictimai inkişafda mədəniyyətin aparıcı rol oynadığını qeyd edirlər. Amma reallıqda belə deməyə, yəni reallıqda mədəniyyət mi cəmiyyətin inkişafını müəyyənləşdirir, yoxsa mədəniyyətin özü bir nəticədir, mədəniyyətin inkişaf eləmək üçün nəsə başqa bir şey inkişaf eləməlidir. Və reallıq göstərir ki, real tarix faktlar göstərir ki, yalnız güclü iqtisadi şərtlər olduqda, iqtisadi şərtlərin uyğunluğu olduqda demək cəmiyyətin inkişafı mümkündür. Heç bir iqtisadi cəhətdən zəif olan ölkənin və yaxud da ki, iqtisadi cəhətdən nə edir, yəni xalqı ağır iqtisadi şəraitdə yaşayan ölkənin mədəniyyəti güclü ola bilməz. Bu günləri reallıqdır ki, dünyanın ən güclü mədəniyyətləri qərb ölkələrindədir. Britaniyadadır, Fransiyadadır, Almaniyadadır, Amerikadadır. Misal üçün, Norveç kimi balaca bir ölkə il ərzində dünyada ən çox əhali sayına nisbətdə ən çox kitab çap edən bir ölkədir. Ona görə ki, bunun üçün iqtisadi gücü var. Yəni, bu o demək deyil ki, Norveç cəmiyyəti, ideal cəmiyyətdir. Bu, onların yəni, Amerika hakimiyyətinə loyal münasibətindən qaynaqlanır ki, yəni, belə deyək, dünyanın digər ölkələrinə göstərmək üçündür. Yəni, bir nümunət də belə deyək. Yəni, necə ki, muzeydə eksponat olur ki, təqdim etsən ki, bax, bu belə bir hadisəni xarakterizə edir. Yəni, illə də Norveç, İsveç belə ölkələrdir ki, yəni, digər ölkələrə göstərirlər ki, əslində, yəni kapitalizm əsl mahiyyəti budur, belə gözəl ölkələrdir. Heç kim demir ki, Afrikada, yəni o səhərdən axşama qədər ABŞ şirkətləri üçün işləyən 12 yaş, 14 yaş uşaqlarla kapitalizm başqa bir simasıdır. Və reallıqda, yəni misal üçün həqiqətən də baxsaq ki, keçmişdə güclü iqtisadiyyatı olub, bugün iqtisadiyyatı zəifləmiş ölkələrə nəzər salsaq, yəni əhali üzərindən danışaraq nəzər salsaq, görərik ki, bu günləri əgər Sovet musiqisini, Sovet mədəniyyətini, tarixini, teatrını, bütövlükdən mədəniyyətini bugünkü mədəniyyətlə müqayisə edəsək, təbii ki, bugün oxuyan müğənnilər, Azərbaycanın müğənnilərin keyfiyyəti ilə, televiziyalarda baxılan, buraxılan verilişlərlə, çəkilən seriallar, konularla, hər halda yəni bir 30 il, 40 il bundan əvvəlki mədəniyyəti Müslüm Məqamayev, Rəşid Beyxudovu və digərlərini müqayisə eləmək əlbəttə ki, mümkün deyil. Və bir tərəfdən, yəni bu
senzuran olmaması ilə bağlıdır, amma digər tərəfdən isə yəni deyə bilərik ki, senzura olmasa belə keyfiyyətli nümunələrin sayı həddindən artıq azdır və bu günləri ictimai inkişafda mədəniyyətin aparıcı rol oynaması yəni multikulturalizm fənnini keçdiyimizə görə bunu deyirik, mühazirəmizdədir, amma mədəniyyət yəni durduğu yerdə yaramır. Mədəniyyətin inkişaf eləmiş olması üçün, xalqa, millətə xidmət eləməsi üçün ilk növbədə millətin nümayəndələrinə xidmət edən iqtisadiyyatın olması lazımdır ki, onun əsasında da dayanan belə bir mədəniyyət formu açsın. Daha bir haqqında bəhs edəcəyimiz məqam tolerantlıq, multikulturalizm və interkulturalizm anlayışlarıdır. Multikulturalizm anlayışının məzmununu daha da aydın şəkildə müəyyənləşdirmək üçün ona tolerantlıq və interkulturalizm anlayışlarından müqayisədə yanaşaq. Multikulturalizm anlayışı öz məzmununa görə tolerantlıq məfhumuna çox yaxındır. Yəni, tolerantlıq multikulturalizm siyasətinin əsasını təşkil edir və hatırlayırsa biz demiş ki, tolerantlıq yəni digər mədəniyyətlərə dözümlüyü ifadə edir özündə. Amma multikulturalizm daha genişdir, yəni tolerantlıqdan. Əgər iki çevrə kimi bunu təsəvvür etsək, tolerantlıq böyük kiçik çevrəsi, multikulturalizm böyük çevrəsinin içərisində yerləşir. Və multikulturalizm yəni hörmətlə yanaşmağa ehtiva edir. Azlıqlara, cinsi azlıqlara, dini azlıqlara, etik azlıqlara, mədəni azlıqlara hörmətlə yanaşmağa ehtiva edir. Multikulturalizm və interkulturalizm anlayışlarına gəlində isə bu da qeyd eləməliyik ki, bəzən bəzi ədəbiyyatlarda bu anlayışları bir-birinə qarşılaşdırırlar. Çünki yəni bu düzgün deyil, aralarında müəyyən fərqlər var və demək, etnik mədəni müxtəlifliyin daşıyıcılarının bir yaşayışını, onların arasında tolerantlığın, hətta qarşılıqlı hörmətin inkişaf etdirilməsi nəzərdə tutan multikulturalizm siyasəti bu müxtəlifliyi bəzən qabartmaqla, mütləqləşdirməklə cəmiyyətin dezinteqrasiya hallarının yaranmasına səbəb olur. Və belə hallar xüsusilə də liberal demokratiya ölkələrində baş verir və multikulturalizm siyasətinin həyata keçirilməsində onun prinsiplərinə riayət olunmasına bütün ölkələrdə dövlət aparıcı rol oynayır. Və multikulturalizm siyasətinin inkişaf eləmiş bir neçə liberal demokratiya ölkələrində təcrübəsi göstərir ki, cəmiyyətdə mövcud olan etnik, dini, irqi, mədəni müxtəliflər müasir liberalizm prinsiplərinə əsasən tənzimlənəndə, yəni dövlət milli azlıqlarının etnik mədəni dəyərlərinin qorunmasına və inkişaf etdirilməsinə münasibətdə həddindən artıq çək göstərəndə, bu işdə onlara tam azadlıq verəndə, digər tərəfdən isə onlara yaşadıqları cəmiyyətdə inteqrasiyası, yəni bu müəyyən qədər problemlərlə üzləşə bilir. Və bu baxımdan da cəmiyyət müxtəlif etnik dini icmalara bölünür və bu icmalar arasında dialoqlar və əməkdaşlıq əlaqələri zəif inkişaf edir. Və liberal demokrat ölkələr üçün xarakterik olan bu problemi həmin ölkələrdə bir neçə dövlət başçısı yəni qeyd edərək multikulturalizm siyasətinin müasir dövrdə səmərəsiz olmasını və iflasa uğradığını bildirirlər. Və bu baxımdan da deyə bilərik ki, bu iddialar əlbəttə ki, ilk növbədə həmin hökumətlərin bunu əhatəli şəkildə istifadə edə bilməməsindən bağlıdır. Interkulturalizm termini öz iki sözün birləşməsindən əmələ gəlibdir. Inter və kultura, yəni mədəniyyətlər arası. Və bu termin öz etimologiyasına uyğun olaraq, mənşəyinə uyğun olaraq, yəni izmalar arası, qruplar arası dialoq, əməkdaşlıq əsaslanan münasibətlərin inkişaf etdirilməsi qarşısında məqsəd kimi qoyulur. Və əgər multikulturalizm etnik mədəni müxtəlifliyin tanınmasına, qorunması yönəlibsə, interkulturalizm isə bu müxtəlifliyi tanımaqla və qorumaqla yanaşı, onlar arasında dialoqu və əməkdaşlığın inkişafına böyük önəm verir və qruplar arasında yaradılan dialoq və əməkdaşlıq münasibətlərinin effektivliyinin əsas şərtlərindən biri də bu münasibətlərin bərabər yüklü olmasıdır. Və interkulturalizm etnik mədəni müxtəlifliyin yəni tanımaqla, qorumaqla onu mütləqləşdirilməsinə imkan vermir. Yəni, gördüyümüz kimi, multikulturalizm anlayışına müəyyən qədər əhəmiyyət dərəcədə olması da müəyyən qədər fərqləndirilir. Yəni, interkulturalizm, multikulturalizm daha geniş anlayışdır. Ondan, yəni, xeyli geniş olmasa da daha geniş anlayışı özündə ifadə edir. Yəni, multikulturalizm aid olmayan bir sıra məsələləri də tənzimlədiyini qeyd edə bilərik, vurğulaya bilərik. Və daha vacib bir məsələ isə multikulturalizm və gender məsələsinin bir-birinə münasibəti məsələsidir. Gender latın dilində cins demək, yəni bir insanın cəmiyyətdə davranışını müəyyən edən və bu davranışı necə qəbul edildiyini göstərən bir məfhumdur. Gender və cins anlayışları eyni məqam deyil. Yəni insanın genderi və cinsi anlayışları bunlar fərqli bir şey. Cins bizim yəni baxmayaraq gender sözü cins mənasını verir hərf olaraq, amma gender termin olaraq cins mənasını ifadə edəmir. Məsəl üçün bizim bioloji cinslərimiz qadın və kişidir.
Yəni, bioloji olaraq insanlar dünyaya gəldikdə yalnız kişi və qadın ola bilirlər. Gender isə insanın cəmiyyətdə hansısa bir cinsin nümayəndəsi olduğu üçün oynadığı rolların cəmidir. Misal üçün, Azərbaycan cəmiyyətində qadının gender rolları nələrdən ibarətdir? Evdə, tutaq ki, ailə ev işlərini görmək, uşaqları böyütmək, böyüklərin qayğısına qalmaq, yəni ərin atasının anasının qayğısına qalmaq onlarla yaşayırsa, artıq müasir dövrdə misal üçün həmçinin evin yükünü kişi ilə birlikdə çiyinlərində daşımaq, daha sonra yəni həm bu günlər müasir dövrdə yəni işləyən qadınlar da çoxalıb, amma işləməklə yanaşı və qaydandan sonra da evin işini yenidə onlar görürlər. Bunlar qadına gender rollarıdır. Əxlaqlı olmaq və s. Bir də var kişinin gender rolları ki, yəni misal üçün kişi kimi olmaq belə anlayış var. Daha sonra ailə başçısı olmaq, həmişə möhkəm olmaq, mətanətli olmaq, demək, namuslu, qeyrətli olmaq, bunlar hamısı gender rollardır. Yəni, bunlar hər cəmiyyətdə fərqlidir. Misal üçün, Rusiyada, Türkiyədə, Fransada, İtaliyada, Ermənistanda, Gürcüstanda hər yerdə insanların kişi və qadın olaraq oynadıqları gender rolları fərqlidir. Yəni, hər yerdə fərqli mədəniyyətlər, insanlarda fərqli dəyərlər formalaşdır. Yəni, ona görə də sadəcə kişi və qadın olmaq insanların hər yerdə eyni olmasına dəlalət eləmir. Və yəni bu insanın necə davrandığını göstərən, necə davranış modelinə riayət etdiyini göstərən bir anlayışdır gender. Və insanın digərlərlə münasibətlərini, yəni dostları ilə, sinif yoldaşları ilə, qrup yoldaşları ilə, valideynləri ilə, təsadüf insanlarla münasibətlərini məhz onun gender məyin edir. Və psixologiyada, seksologiyada gender geniş mənada istifadə olunur. Və bunun üçün də yəni bu kişilərə və qadınlara aid edilən xüsusiyyətləri ifadə etmək üçün iki termin istifadə olunur. Kişilərə aid olan xüsusiyyətləri ifadə eləmək üçün maskulinizm anlayışından yararlanırlar, qadınlara aid olanları ifadə eləmək üçün isə feminizm anlayışından istifadə edilir. Və ictimai elmlərdə, xüsusən də feminizmdə gender daha dar mənada istifadə olunur. Kişilərlə qadınların sosial təyinatlı rolunu, fəaliyyət sahəsini istifadə eləməyi cinsi fərqlərdə yox, cəmiyyətin ictimai quruluşunda görür. Yəni, bayaq dediyimiz məsələ ki, insanın belə deyək, hansısa bir cinsdən olması onun dərhal üzərinə müəyyən bir gender stereotiplərinin qəbul edilməsinə gətirir çıxarır. Və müasir ictimai elm cins və gender anlayışlarını bir-birindən fərqləndirir. Yəni cins dediyimiz kimi bioloji xüsusiyyətdir və kişilərlə qadınlar arasında psixoloji, sosial fərqlərin təməli və əsası hesab olunur və insanlar əsasında arasında bioloji fərqlərlə yanaşı sosial rol, fəaliyyət formaları, davranışlar, emosional xüsusiyyətlər və digər fərqlər də var. Və antropologlar, etnoqraflar, tarixçilər tipik kişi və yaxud da ki, tipik qadın anlayışları nisbiliyini çoxdan müəyyən edirlər. Yəni ki, insanların davranış normaları onların cinsi bioloji xüsusiyyətlərindən qaynaqlanmır. Bu, onların yaşadığı cəmiyyətdəki tərbiyəsindən, onların hansı şəraitdə böyüdülməsindən, hansı sosial rolları oynamasından bağlıdır. Yəni, insanların, belə deyək, bir ictimai rol, buna şəxsiyyət deyirlər, yəni insanın cəmiyyətdə oynadığı rolların məcmusu. Yəni, insanın gender anlayışı da şəxsiyyət anlayışına daxildir. Və deyə bilər ki, yəni, cəmiyyətin bioloji cinsindən asılı olaraq insanlara aid edildiyi ictimai və mədəni normalar toxusunu özündə əksəyətdirən gender anlayışı yaranır bunun nəticəsində. Qadın və kişilərin psixoloji xüsusiyyətləri, davranış nümunələri, fəaliyyət növləri, peşələri, bunlar bioloji cinsi, bunlar sosial mədəni normalarla müəyyən olunur. Yəni, bir insanın kişi və yaxud da ki, qadın olması, onun bu və digər anatomik xüsusiyyətlərə malik olması yox, cəmiyyətin müəyyənləşdirdiyi bu və digər gender rolunu yerinə yetirməsidir. Və gender cəmiyyətdə qadın və kişi sosial modeli kimi yaradılıbdır və gender cəmiyyətdə onun institutlarında qadınların və kişilərin mövqeyini və rolunu müəyyənləşdirir. Və gender sistemləri fərqli cəmiyyətlərdə fərqli olaraq, fərqli rollar yerinə yetirə bilər, amma bir cəmiyyətdə bu sistemlər asimetrikdir, yəni bərabər şəkildə tənzimlənmir. Və kişilər o cümlədən, yəni kişi cinsinin xüsusiyyətlərinə aid olunanlar, yəni xarakterik əlamətlər, davranışlar, peşələr, əsas və dominant qadınlar, yəni qadınlığa aid olan məsələlər, yəni kişiyə aid olan hər şey əsas dominant sayılır bir çox ölkələrdə, qadına aid olan bir çox şeylər isə ikinci dərəcəli sayılır. Və gender mahiyyətinə qütbləşmək və müxalifət təşkil edir. Yəni, gender sistemi insanların cinsindən asılı olaraq onlara aid edilən qeyri-bərabər mədəni qiymətləndirmələri və gözləntiləri əksər etdirir. Yəni, misal üçün, qadınsansa filan cür davranmalısınız, kişi sənsə filan cür davranmalısın. Və sosial normalar zamanla dəyişir, amma gender bərabərsizliyi qalır. Və beləliklə də gender sisteminin gender bərabərsizliyi əsasında qurulmuş sosial bir sistem olduğunu söyləyə bilərik. Və
O cümlədən də gender sisteminin inkişafında və saxlanmasında insanların şuuru da mühüm bir rol oynayır və insanlarda gender şuurunun formalaşması ictimai və mədəni stereotiplərin, normaların və qaydaların qorunması və yayılması hesabına baş verir və bu normaların pozulmasına görə cəmiyyət insanları cəzalandırır. Məsələn, kişi kimi qadın və yaxud da ki, kişidir, amma qadın kimi davranır kimi şablonlar var ki, insanlar tərəfindən buna çox ağırlı qəbul olunur və yalnız stresə yox, həmçinin müxtəlif növ ruhi xəstəliklərə gətirir, çıxarır. Bəzən, yəni bəzi insanlar cəmiyyətin gözündə olan nüfuzlarını itirmək üçün hətta intihar edirlər bu cür müxtəlif fikirlərdən sonra. Yəni, insan doğulduğu anla gender sisteminin təsir obyektinə çevrilir və ənəvi cəmiyyətlərdə körpənin cinsindən uyğun olaraq ona müxtəlif oyuncaqlar alınır, müxtəlif paltarlar alınır və artıq yəni oğlan uşaqlarını daha çox yedizdirirlər, qızlar daha çox yəni qızlara daha çox danışırlar. Tərbiyə prosesində ailə təhsil sistemi, ümumilikdə mədəniyyət gender normalarını uşaqların zehninə daxil edir və müəyyən davranış qaydalarını formalaşdırır. Eyni zamanda əsl qadın necə olmalıdır, əsl kişi kimdir, necə olmalıdır haqqında təsəvvürlər yaradılır və sonradan isə bu formalaşmış gender normaları müxtəlif ictimai və mədəniyyət mexanizmləri vasitəsilə dəstəklənir. Və genderin sosial quruluş nəzəriyyəsi iki əsas postulata əsaslanır, iki əsas müddəanı özündə birləşdirir. Birincisi, gender, sosiallaşmaq, əmək bölgüsü, gender rolları ailə və media vasitəsilə qurulur. Yəni, genderin qurulmasına məhz bunlar vacib rol oynayırlar. İkincisi isə gender fərdi şəxslər tərəfindən də qurulabilir. Yəni, onların şuuru səviyyəsində cəmiyyət tərəfindən müəyyən edilmiş normaların və rolların qəbul edilməsi və onlara uyğunlaşmaq kimi. Yəni, misal üçün, hər bir insan özünü gender identifikasiyasına məruz qoya bilər, yəni öz geyimini, görünüşünü, davranışını və s. dəyişdirə bilər. Və adətən, yəni bu cür cəmiyyətlərdə, ənənəvi cəmiyyətlərdə, yəni ki, insanların sıxıldığı, onların azadlığının verilmədiyi, onlara kişi və qadın necə olmalı olduğu haqqında məsələlər bəhs olunduğu cəmiyyətlərdə, yəni uşaqlar daha çox travmalar alırlar və buna görə də onlarda yəni müxtəlif psixoloji problemlər və digər növ ruhi psixoloji xəstəliklər və s. daha tez-tez yarana bilir. Və bu nəzəriyyə, yəni bu iki əsas postulat, iki əsas müddəaya əsaslanan nəzəriyyə gender bərabərliyi, gender ideologiyası, gender fərqliliyi, gender olan anlayışlarından istifadə edir. Və gender eyniliyi bir şəxsin öz mədəniyyətində mövcud olan kişilik və qadınlıq təriflərini qəbul etdiyini bildirir. Gender ideologiyası özündə gender fərqləri və gender təbəqələşməsinə sosial qərait verən ideyalar sistemidir. Gender diferensiyası kişilərlə qadınlar arasında bioloji fərqlərin sosial dəyər verən və sosial təsnifat vasitəsi olaraq istifadə edən bir prosesdir. Və deyə bilərik ki, gender rolu müəyyən sosial təlimatların yerinə yetirilməsinlə, yəni müəyyən bir nitq formasına malik olmaqla, müəyyən bir davranış tərzinə malik olmaqla, müəyyən bir geyim tərzinə, müəyyən bir jestlərə, o cümlədən və s. şəkildə cinsə uyğun gələn insanın müəyyən bir cinsə nümayəndəsi olmasına aid olaraq həmin o cinsə uyğun gələn xüsusiyyətləri özündə daşımasına ifadə edir. Və deyə bilərik ki, bu mənada yəni insanın görünüşü, geyimi bunların hamısı bu gender anlayışına müəyyənləşdirir və gender ideologiyası gender fərqlərini də özündə birləşdirir. Yəni, bu nə deməkdir? Demək, burada söhbət ondan gedir ki, insanın gender rolu müəyyən bir sosial təlimatların yerinə yetirilməsi nəticəsində formalaşdırılır və yəni, burada insanların sosio-kultural qiymətləndirmə və interpretasiya təfsiri kimi əhəmiyyət daşıdığını, yəni insanların əgər həmin o normalardan kənara çıxdığı halda cəmiyyətdə tənqidə məruz qaldığını ifadə eləmək olar ki, yəni insanlığın tarixini xatırlayırsa biz səfərimizdə birinci mühadirədə danışmışdıq ki, yəni insanlığın tarixində mərhələlər var. İbtidaizmə quruluşu, quldarlıq, feodalizm, kapitalizm və bundan sonra gələcək olacaq kommunizm cəmiyyəti və s. və bu cəmiyyətlərdə demək, insanların rolları, iqtisadi həyatları bir-birindən fərqlənir. Və iqtisadizma quruluşunun çox böyük əksəriyyətində, iqtisadizma quruluşu isə insanlıq tarixinin ən uzun mərhələsidir. 150 min il, ən azı 130 min il davam edibdir. Və onun böyük əksəriyyətində qadınlar, yəni qadın xaqanlığı mövzu olub. Buna matriarxat deyirlər, yəni həlləci dominant olan, əsas olan qadınlar olub. Lakin əmək alətlərinin inkişafı özündə
fiziki əmək olan tələbatın artması qadınların, yəni uşaqlara qulluq eləmək və s. kimi işləri bu öz növbəsində tədricən ana xaqanlığını ata xaqanlığı ilə, yəni matriarxatı patriarxatla əvəz edib. Yəni bu günlərdə əslində dünyada hökmran olan məhz patriarxatdır. Və yəni hansısa prezidentlərin qadın olması və yaxud da ki hansısa parlamentlərdə deputatların qadın olması bunu dəyişdirmir. Və gender konsepsiyası sosioloji elminə ümumiyyətlə 20-ci əsrin 70-ci illərində Amerikada, 90-cı illərin əvvəllərində isə Rusiyada öyrənməyə başlayıb. Da Azərbaycanda da haradasa 90-ların axırlarında və s. gəlməyə başlayıbdır. Və gender konsepsiyası Amerika sosiologiyasında tədricən inkişaf edibdir və müxtəlif dövrlərdə bir sıra onun aspektləri, yönləri, istiqamətləri sosioloqların diqqət mərkəzində olmuşdur. Hansılardır bunlar? Birincisi, genderin kişi və qadınların sosial rolu kimi nəzərdə tutulmasıdır. İkincisi, gender kişilərin və qadınların davranışlarına nəzarət sistemi kimi. Üçüncüsü, gender xüsusi bir ictimai qurum və yaxud da ki, sosial institut kimi. Və bundan əlavə, Amerika sosioloqlarının əksəriyyəti kişilərin və qadınların sosial vəziyyətlərini, onların sosial rollarını iki planqada şaquli, yəni güc, nüfuz, gəlir, sərbət və hüquqi istiqamətdə isə əmək bölgüsü, institusional təhlil, ailə, iqtisadiyyat, siyasət, təhsil funksiyalarını kontekstində qiymətləndirirlər, dəyərləndirirlər. Və bugün gender məsələləri yalnız sosioloqlar yox, filosofları, psixoloqları, antropoloqları, tarixçiləri də diqqətini cəlb edən fənərarası tədqiqat sahəsidir. Və multikulturalizm məfhumu 20-ci əsrin 40-cı illərində ədəbiyyata daxil olsa da yalnız 60-cı illərdə multikulturalizm siyasətinin nisbinliyinə köklənən illərdə önəm kəsb eləməyə başlayıbdır və həmin dövrdə multikulturalizm siyasətinin demokratik, çox mədəniyyətli cəmiyyətlərdə uğurla həyata keçirilə biləcəyi yəni qərbdə heç kimdə şübhə yaratmadı. Və bu baxımdan yəni gender məsələsi də multikulturalizm çərçivəsində həyata keçirilməyə başlandı və multikulturalizmdə yəni hansı cəmiyyətlərdə ki uğur qazanırsa, orada ixtisasların olmaması təsdiqlənsə belə iqtisadi cəhətdən əhəmiyyətli maliyyə investisiyaları tələb etdiyinə görə, yəni multikulturalizmin saxlanması çox bahalı bir zövqdür və multikulturalizm tənqidçiləri də arqument kimi bundan istifadə edirlər. Məsəl üçün xüsusən də Almaniyanın kansleri Angela Merkel, İngiltərənin keçmiş baş naziri David Cameron və digər şəxslər davamlı olaraq tənqid edirlər multikulturalizm buna görə. Və multikulturalizm siyasəti ilk dəfə əhalisinin əksəriyyəti Avropa mənşəli olan immiqrasiya ölkələrində, Kanadada, ABŞ-da, Avstraliyada, Yeni Zelandiyada, yəni bu ölkələrdə qəbul olmuşdur. Ki bu ölkələrində yerli xalqları, yəni o ölkələrdə rezervasiyalarda yaşayır, o qədər də xoş olmayan şərtlərdə yaşayır. Məsələn, Avstraliyada aborigenlər, ABŞ-da hindular, Kanadada Quebec xalqı tayfası. Bunlar yəni orada o qədər də uyğun şərtlərdə yaşanırlar və 1971-ci ildə Kanadanın, 73-cü ildə Avstraliyanın rəsmi dövlət siyasəti multikulturalizm kimi qəbul olunubdur. Və multikulturalizm siyasəti qəbul olunanda bu ölkələrin nəinki mədəni qrupların monoetnik və monodini xarakteri daşıyırdı. Çünki əhalinin əksəriyyəti Avropalı və xristiyan idi. Və bu isə o deməkdir ki, miqrasiya ölkələrində multikulturalizm modeli yalnız bir etnik və bir din mənşəli qruplara aiddir. Və əhalisinin əksəriyyəti Avropa xristianları təşkil edən müasir Avropa dövlətlərində isə imigrantların əksəriyyəti qeyri-Avropalıdır və qeyri-xristiyandır. Ərəblərdir, türklərdir və yaxud da ki, hindlilərdir, pakistanlılardır, Britaniyada ən çox məsələn, Çinlilər, Avropada ələ də çox gəlirlər, onlar Amerikaya getmək üçünlük verirlər. Və yəni bir qayda olaraq buna görə də Avropada əsasən multikulturalizmə mənfi münasibət bəslənilir və Amerikada isə yox. Və göründüyü kimi, miqrasiya ölkələrində, Avropa ölkələrində multikulturalizm siyasətlərinin qəbulu müxtəlif şərtlərdə baş verir. Və nəticə olaraq da multikulturalizm Avropanın liberal dövlətlərində, miqrasiya ölkələrində olduğu kimi deyil. Yəni, Avstraliyada, Yeni Zelandiyada, Amerikada, Kanadada olduğu kimi qəbul olunmur. Və misal üçün, Almaniyada növbəsində tutaq ki, ən çox gedənlər kimlərdir Almaniyaya? Ərəblər və türklərdir. Ən çox türklərdə 6 milyona yaxın bəzi mənbələrə görə türk yaşayır Almaniyada, bəzi mənbələrə görə 3 milyon ki, bu həqiqətən böyük bir rəqəmdir və öz növbəsində Almaniyaya insanlar nə üçün köçürlər? Öz ölkələrində iqtisadi şərait o qədər də münasib olmadıqlar üçün, daha yaxşı yaşamaq üçün. Və öz ölkəsində daha yaxşı olmayan şəraitdən bir insan Almaniyaya köçəndə, misal üçün öz ölkəsində tutaq ki, 500 manat alırsa, məsələn, 700 manat alırsa, Almaniyada tutaq ki, ona aşağı təkib, yəni orada aşağı maaş tutaq ki, 1200-1500 manat təşkil edirsə bizim bundan, təbii olaraq o insan dərhal buna razılaşır.
Halbuki oranın şərtləri başqadırdır. Yəni orada kiraya da bahadır. Məsəl üçün həkimin gəlib bir dənə iynə vurub getməsi də bahadır. 800-900 avrodur. Və bu baxımdan yəni insan dərhal öz ölkəsi ilə müqayisədə o pul çox olduğuna görə dərhal razılaşır. Və bunda nəticəsində ucuz işçi qüvvəsinə çevrilirlər. Yəni gedən ölkələrin millətləri, nümayəndələri. Və buna görə də yerli əhalidə qəzəblənir ki, yəni biz ucuz işləmək istəmirik, amma yerli insanlar misal üçün ucuz işləməyə hazırdırlar və buna görə də nifrət yaranır bunlarda. Həmin o gələn ölkənin nümayəndələrinə də, onların mədəniyyətinə də, onların dininə də və buna görə də cəmiyyətdə sosial konfliktlər, ziddiyyətlər get-gedə artır. Və bu təkcə yəni Avropa ölkələrinə aid deyil, misal üçün Gürcüstanda misal üçün maaş hər halda Azərbaycanla müqayisədə bir çox yerlərdə daha üstündür. Bir də bəzi sahələr var ki, orada xüsusilə maaş çox yüksək verir. Misal üçün kran operatoru, yəni kran sürən şəxslər. Azərbaycanda bu şəxslər o qədər də yüksək maaş alırlar və onlar gedib Gürcüstanda misal üçün bir günü 40 manata işləyəndə, onlar isə günü 100 dollardan aşağı işləməyəndə, yəni gürcülərdə artıq nifrət yaranır ki, bunlar gəlib bizim günü 100 dollara gördüyümüz işi, yəni 170-180 manata gördüyümüz işi 40 manata görürlər və əvəzində isə biz işdən məhrum oluruq. Yəni işə götürən gürcü də olsa, alman da olsa, onun üçün önəmli olan gəlir qazanmaqdır. Yəni kapital üçün önəmli olan gəlir qazanmaqdır, öz millətinə kömək eləməkdir. Ona görə də o kim özünü ucuz təqdim edirsə, kim özünü ucuz satırsa, onu qəbul edir əlbəttə ki. Əgər ucuz işçi qüvvəsi tapasa, hamını işdən çıxarıb ucuz olanı tapacaq. Yəni, təbii olaraq ki, bu problem deyil. Ona görə də, adətən kapitalist ölkələrində həmişə işsizlik olur ki, yəni, işsiz insanlar içərisindən həmişə lazımsızdır. Yəni, çox nələrsə tələb edən, haqqını tələb edən insanları işdən çıxarıb, heç bir sorğu-sualsız müəyyən işi yerinə yetirməyə hazır olan insanları işə qəbul edəsinlər. Və bu günləri gender bərabərsinin aradan qaldırılması uğrunda feminizm hərəkətini fərqləndirə bilərik ki, feminizm əslində bu günləri bir mənalı hərəkət deyil. Yəni, əslində feminizmin özünün inkişaf dalğaları var. 4 inkişaf dalğası var. Bəzən 5 fərqləndirilir, bəzən 3 fərqləndirilir. Və gender hüquqları, yəni qadınların və kişilərin bərabərliyi uğrunda mübarizə 19-cu əsrin ortalarından başlanır, ikinci yarısından başlanır. Və feministlərin birinci dalğası məhz qadınların seçki hüququnu qazanması, siyasi hüquqları qazanması uğrunda mübarizə aparılır. Və xüsusən də marksist feminizm fərqləndirə bilərik ki, onlar həmçinin qadınların iqtisadi bərabərliyi uğrunda mübarizə aparırdılar ki, qadınlar kimi kişilər də sənayedə təmsil olmalıdırlar, onlar da əmək hüquqları olmalıdır, yəni iqtisadi bərabərsizlik olmalı deyil və marksist feminizm göstərirdi ki, cəmiyyətdəki bərabərsizlik iqtisadi şərtlərdən qaynaqlandığına görə, yəni qadınlar nəyə görə aytan boşanmaqdan çəkinirlər, məsələn, xoşbəxt olmadığı nikahlarda, çünki iqtisadi olaraq qadınların azadlığı olmadığına görə onları narahat edir ki, cəmiyyətdə onları necə qarşılayacaqlar, onlara hansı münasibəti göstərəcəklər və iş tapmasa necə yaşayacaqlar. Yəni, bir çox hallarda məhz iqtisadi bərabərsizlik insanların bu və digər belə deyək, məqamların razılaşmasına istəmədikləri həyatı yaşamaqlarına gətirib çıxara bilir. Və öz növbəsində əslində ikinci dalğa feminizm nisbətən daha fərqli hüquqlar üzərində fikrini cəmlədi və Avropa dövlətlərində, qərb ölkələrində yəni qadınların müxtəlif siyasi hüquqları uğrunda mübarizəni davam etdirdi. Üçüncü multikulturalizm feminizm dalğası isə artıq nisbətən daha mədəniyyətlə daha çox bağlı olan məqamları irəli sürür ki, yəni mədəniyyətlə əlaqədar olaraq insanların müəyyən bu və digər rolları oynamasını və digər rolları icra eləməsini özündə ehtiva edir. Və dördüncü dalğada isə ümumiyyətlə daha fərqli anlayışlar üzərində danışılır ki, yəni orada bildirir ki, kişilər ümumiyyətlə təbiətcə zorakılığa meyillidirlər. Ona görə yəni onlara ancaq nifrət bəsləmək lazımdır və s. kimi yəni o qədər də elmi olmayan məsələlər dayanır bunların əsasında. Və həmçinin də multikulturalizmlə medianın bir-birinə münasibətini fərqləndirə bilərək ki, son olaraq yəni dünyada baş verənlərin cəmiyyətə çatdırılması təbii ki, media vasitəsilə baş verir. Və bu baxımdan da əgər bir ölkədə fikir azadlığı yoxdursa, yəni televiziyalar, kütləvi informasiya vasitələri, qəzetlər, saytların böyük əksəriyyəti dövlətin öz tərəfindən və yaxud hakim sinif tərəfindən əlbəttə ki, demək, nəzarətə götürülübsə və dövlətin bir çox, yəni hakim aparıcı olan bütün kanallar, bütün radiolar onun əlindəcə, təbii olaraq belə şərtlərdə yəni tolerantlığın olması, multikulturalizm olması bir qədər çətindir. Və tolerantlığın formalaşması üçün ən vacib şərtlərdən biri
yəni fikir azadlığının olmasıdır ki, bəzi hallarda konstitusiyada əksini tapsa da, lakin reallıqda cəmiyyətlərdə buna əməl olunmur. Effektiv şəkildə bu problemin həlli tapılmır və deyə bilərik ki, yəni mətbuat azadlığının olması özündə yəni fikir azadlığının olması multikulturalizmə daha müsbət təsir göstərir. Düzdür, bu günlər sosial media var, yəni hamımızın əlimizin altında Facebook, Twitter, Instagram və digər sosial şəbəkələr var ki, fikirlərimizi yaza bilir, amma faktiki olaraq bu fikirləri izləyən insanlarla hansısa bir televiziyanı izləyən insanların sayı arasında fərq əhəmiyyət dərəcədə böyükdür. Və müasir dövrdə multikulturalizm və tolerantlıq münasibətlərinin formalaşmasında medianın rolu məsələsi də öz rolunu oynayır ki, bir neçə yanaşma mövcuddur. Birinci yanaşma bundan ibarət ki, media məlumatlandıran, maarifləndirən və təbliğ edən fəaliyyətin aktual subyektidir və bəzi jurnalistlər kütləvi informasiya vasitələri auditoriyanın şuurunu, davranışını idarə olunmasına yönələn təbliğat təşviqat kampaniyalarında fəal iştirak edirlər. Yəni, insanlara bu və digər davranış normalarını təlqin edirlər, hansısa verilişlərdə, hansısa ideyaları yayırlar insanlara və insanlara lazım olmayan məsələləri onların məsələlərin onların beynini doldurmaqla əsl məsələlərdən onların diqqətini yayındırmağa çalışırlar və cəmiyyət nəticədə isə cəmiyyət bütövlükdə laqeydsizləşir, ancaq məişət problemləri onu maraqlandırmağa başlayır və insanlar, yəni belə deyək, bir çox yəni önəmli olan fikirlərdən məhrum qalırlar. İkinci yanaşmaya görə isə mətbuat həyatda baş verənləri əksər etdirən bir aynadır və bəzən çox yüksək keyfiyyətli, bəzən çirkli də olsa nə varsa onu göstərir media və həyat necə varsa elə bir formada təqdim olunur. Və nəticə itibarilə mətbuatı iki əsas məqama görə təqsirləndirmək mümkündür. Birincisi, bütün baş verənləri əksər etdirməyə zamanın yetməməsi ilə, yəni kanalların maddi gücü ilə bağlı olan məsələlərdir. İkincisi isə baş verənlərin yəni keyfiyyətsiz şəkildə əks olunması ilə, yəni jurnalistlərin peşəkarlıq səviyyəsi və yaxud da ki, bu özlüyündə yəni bir çox hallarda cəmiyyətdə baş verənlərin çatdırılmasına gətirib izin vermir. Düzdür, bir çox hallarda jurnalistlər başa düşürlər ki, düzgün şəkildə yazsalar, hər şeydən məhrum ola bilərlər. Çünki işlədikləri media orqanları, yəni dövlətin əlindədir və s. Amma bu o demək deyil ki, jurnalistlərin də keyfiyyəti çox yüksək səviyyədədir. Üçüncü yanaşma isə budur ki, redaksiyaların dəhlizlərində üstünlük təşkil edən bu yanaşmaya əsasən müasir dövrdə mediaya adi bir biznes sahəsi kimi baxılır. Yəni kim hansı xəbərin satılmasını, alınmasını istəyirsə, həmin xəbərləri də satırlar, alırlar. Yəni bu günlər dünyada həqiqətən də bu proses bu cür baş verir. Yəni Azərbaycanda da belədir, dünyada da belədir. Yəni media azad media deyir, amma əslində media azad deyil. Yəni kapitalizmdə azad heç nə yox. Hər şey satılır və alınır və insanların fikirləri də satılır və alınır. Buna görə də yəni məsəl üçün Qarabağ müharibəsi vaxtı xatırlayırsa, yəni belə deyək, Azərbaycan tərəfindən baş verən atəşlər demək olar görünməzdən gəlirdi. Bunun da başqa bir səbəbi də var. Bunun bir tərəfi də odur ki, yəni bizim ölkədə həmin o saytların jurnalistlərinin fəaliyyətinə və s. icazə verilmir. Onlar da bu formada yəni bir revanş alırlar mı deyək və yaxud da bunu da deyə bilərik. Yəni hər iki tərəfin bunda günahı var, amma azad media yoxdur. Yəni yox, Azərbaycan mediası da azad deyil. Kimlərinsə maraqlarına xidmət edir dünyada da bu yoxdur. Dördüncü yanaşma isə budur ki, bəzi alimlər tərəfindən hazırlanaraq təklif olunur ki, bu yanaşmaya əsasən mətbuatın əsas vəzifəsi bir müxtəlif sosial qüvvələr arasında dialoqun təşkil olunmasıdır. Yəni sosial qruplar, yəni misal üçün varlarla kəsbçilər arasında, qadınlarla kişilər arasında, müəyyən peşə sahibləri arasında yəni müzakirələr təşkil olunur, müxtəlif millətlərin nümayəndələri arasında, müxtəlif dinlərin nümayəndələri arasında maarifləndirmə işləri aparılır və s. ki, bu günləri yəni əslində medianın belə bir rolunun olduğunu deyə bilmərik, xüsusən də Azərbaycanda yəni belə bir rolu medianın yoxdur. Və son olaraq deyə bilərik ki, yəni adətən yəni jurnalistlərə eləcə də media, hökumət və cəmiyyət arasındakı münasibətlər sisteminə kifayət qədər yüksək tələblər qoyulur. Jurnalistlər onların öz şəxsi qiymətlərinə görə də bir sıra tədbirləri görməli zəruridir. Peşə etikası qaydalarına riayət etmək, xüsusi seminarlar, konfranslarda, təlimlərdə öz fəaliyyətlərini multikulturalizm ideyaları və tolerantlıq ruhunda həyata keçirmək, jurnalistlərin hərəkətlərini tənzimləyən qanunvericilik bazasını gücləndirmək və mübahisəli nəşrlərin peşəkar qiymətləndirilməsini, peşəkar ekspert qiymətləndirilməsini həyata keçirəcək müxtəlif strukturların yaradılması. Və jurnalistlərin iş prosesinin bir neçə istiqamətləri də var ki, oxucularla, tamaşaçılarla, dinləyicilərlə mövcud mədəni müxtəliflərə hörmət hiss oyatmaq,
fərqli insanların sahib olduğu ideyalar və dəyərlərin müxtəlifliyinə pozitiv yanaşmaq, ekstremizmin, antisosial təbiətinin bütün təzahürlərini nümayiş etdirmək, müxtəlif sosial qrupların qarşılıq fəaliyyətinə, ictimai dialoqun və sosial tərəfdaşlığın təşkilinə yardım göstərmək, multikultural və tolerant davranış normalarına standartlarını təşviq etdirmək bu kimi məsələləri fərqləndirə bilər. Yəni media bu günləri əslində insanların şuurunda bu və digər ideyaların formalaşdırılmasında əhəmiyyətli bir rol oynaya bilər. Baxımdan təbii olaraq onun yəni onun oynadığı rol çox vacib dərəcədə qiymətləndirilir. Dərsimiz bu qədər. Sonda bir də yoxlayaq davam edib. 180-ci qrupdan başlayaq. Nəsrin. Buradayım mənim. Fatimə. Buradayım mənim, buradayım. Zübarə. Buradayım mənim. Mələk. Buradayım. Azadə. Buradayım mənim. Təyarə. Təyarə. Buradayım mənim. Buradayım mənim. Güzel. Burada. Vəfa. Buradayım müəllim. Telefon. Buradayım müəllim. Aytaç. Mürsel Aytaç. Ale. Buradayım müəllim. Aynurə. Aytaç Mürsel Aytaç buradadır. Enos. Buradayım müəllim. Müəllim Aytaç Mürsəlova burada. Zəhra. Buradayım müəllim. Fatma. Buradayım müəllim. Arzu. Buradayım müəllim. Adı Aytaç. Müəllim, mənim səsim gəlmir. Gəlir. Əməzadə Aytaç. Buradayım müəllim. Əsanət. Buradayım müəllim. 179 günü. Buradayım müəllim. Şövkət. Buradayım müəllim. Nigar. Burada. Nasir. Burada müəllim. Xanım qız. Buradayım müəllim. Arva Səbinə. Burada. Vəliyeva Nərmin. Buradayım müəllim. Rəmziyə. Buradayım müəllim. Fidan. Burada. Buradayım. Bayaq deyir. Eşdim. Bakırlı Sevinə. Buradayım müəllim, buradayım. Fəridə. Buradayım müəllim. Amiyə. Buradayım müəllim. Arzu. Burada. Vəzifə. Burada. Lalə. Buradadır. Yasəmən. Burada. Çinarə. Burada. Hüseynova Nərim. Burada. Mənə Abdülay. Burada. Burada. 78-ci qrup. Xəyalə. Burada. Nuranə. Nərmin Həsənova. Burada. Aytaç Bağırova. Buradayam. Günel. Burada. Mirzəyev Aytaç. Burada. Seyidli Şəbnəm. Burada, burada. Yazılı Təkə. Burada. Əsmər. Gəzir. Bahə. Burada. Əminə. Ödəmə. Valə. Valə. Valə yoxdur. Tamam. Zübarə.
Burada. Aliye. Burada. Azaden Pegel. Sen Nure. Burada. Sen Ermin. Burada. Türkhane. Burada. Famil. Famil. Olmayanlar derse. 170 8. grupta. Nurhane, Hale, Fidan, Ümit, Azaden Tige ve Famil. Yüzü. Yani. Yaxşı. Sual olan var mı? Ben bilmem, sual vereyim. Buyurun. Ben pazar günü deniz kıymeti olmayanları danıştıracaksınız. Bəs qiyməti olub, qiymətini artırmaq istəyənlər də danışa bilər. Əlbəttə. Mənim bir söz deyə bilərəm. Bəli, buyurun. Mənim 179-dan Hüseynova Nərminin bayaq səsi çıxmadı. O buradadır, ona qayıb düşdü yoxsa? Evet. Çox sağ olun. Hüseynova Nərmin demirsiniz? Bəli, məlim. Bəli, məlim. Çox sağ olun. Yaxşı, sağ olun elə isə mühadirəni göndərəcəm. Sağ olun, məlim. Mənə suallarınız olsa ünvanlaya bilərsiniz. Sağ olun, növbət dəftərdə görüşürüz. Sağ olun. Sağ olun, məlim.